Hellolar olsun. Hellolar olsun. I'm so sorry, but I am loud. This is me. I'm raw as... I don't want to say that. Uşaqlar, I know that. Sorry, bilirəm ki 1860 əsrdir podcast atmıram, but I have a reason. I had reasons, I have a reason, and I will have reasons. Because life is going on və mən bir məşğul businesswoman olaraq yəni hər gün bir podcast ata bilmərəm. Yəni you know what I mean? Yəni I don't understand and I can't do it because I can't get enough money or anything at all, actually, if I have to be honest, from this podcast. So, mənim bu podcastləri paylaşmaq səbəbim əyləncə məqsədlidir. Sadəcə ürəyim istəyəndə paylaşıram. I know, bilirəm ki, siz sevirsiniz mənim həyat hekayələrimi, mənim görüşlərimi dinləməyi və bu dəqiqədə kravatımda uzanmışam və ev yoldaşım, İtalyan ev yoldaşımla oğurladığım kofe ilə oat milk, yəni buğda südlü kofemi içərək, tam bir ikon içərək bu podkastı hazırlayıram. Deməli, niyə yox idim bir neçə dönəmlərdir? Əslində bu podkastın adı mən baş qəhrəman deyiləmsə nəyəm? Let's talk about it. Niyə mən yox idim bir neçə vaxtdır? Çünki həyatda, insanların həyatında bir çox ups and downs olur. That's why mən də getdim, evləndim, boşandım qızlar. Bir İspan kişisinə ərə getdim. Alınmadı, olmadı qızlar. Pis oldu, pis bitdi. Tam bir yaprak dökümü mənə yaşatdı. Mənim yaxın dostumdan. Yaxın dostumdan tuttum. Mən bir Leyla oldum. Mən... Göte geldi aşkımız, ikimiz de şaşkınız kanka. Bu dəqiqə sizə ikonik bir mahnı oxuyacağım. Instagramda 1860 dəfə gördüyüm o mahnını. Dərs verdin. Dərs verdin. Sən mənə dünya qədər dərs verdin. Oh my god, I'm so crazy. Ay daha necə qışqırışam, xoşum gəldi. Bu podcast eləməyinə xoşum gəldi. Mən düşündüm ki, əslində video podcastlar edim. I don't know, maybe I'm gonna do that. Actually, I can do that. But what's that shit even over here? Niyə mənim səs yazma şeyim üstündə Kakao Fabrika de Chocolate yazılıb ki? What's that is this? Damn, let me see. Neyse, tema tutmadım. Anyways. Video eləməyi düşündüm amma olmadı. Neyse də mən də boşandım qızlar. Amma bilirəm ki, bu dəfə İtalyana ərə gedəcəyəm. Çünki mənim həyatımda Dolce Vita həyat tərzi var. Just wait a second. I'm gonna take a sip from my coffee. I was drinking my coffee. I did a little SMR situation over here. A sneak peek. Neyse. Və mən düşünürəm ki, uşaqlar, mən olsa həyatımda mən düşünürəm ki, hamımız birincisi filosofiyamı deyim sizə, fəlsəfəmi ki, mən və hamımız həyatımızın baş rollarıyıq, baş qəhrəmanlarıyıq, qəhrəmanları. Əgər sən qəhrəman deyilsənsə baş rolunda, həyatında nəsə və qəhrəman olduğum üçün uşaqlıqdan bilirəm ki, mən həyatımda özələm. Some of these people says I'm narcissistic and selfish, but I don't think so about that. Niyə?
Çünkü hər insan özünü sevməlidir və mən special olduğumu və iconic və legendary olduğumu bilirəm. This is who I am. Yəni I've been like this since birth, since from the womb of my mom. Yəni mən böyləyəm yəni. Və mən artıq qərara gəldim ki, mən artıq elə davranmağa başlayacağam. Yəni tam olaraq baş qəhrəman kimi davranmağa başlayacağam. Artıq ev günlərində falan məsələn gedirəm, özümdən date çıxıram, gedirəm kofe içirəm. Gedirəm 5 euroluq overpriced o qıy kofelərdən üstündə ürəkli o kofelərdən içirəm. Özümü elə aparıram ki, güya mən Sex in the City serialında yaşayıram. Baxıram cəmaata falan, içirəm, sumkamı qoyuram, yanından dəftərimi çıxardıram, yazıram, pul hesablamalarımı eləyirəm. Düşünürəm, xəyallara dalıram, alter egolar yaradıram. Çünki alter ego yaratmaq artist dünyasında rebranding eləmək kimi bir şeydir. Çünki sən alter ego yaradaraq olmadığın insan kimi davranıb səhnədə və yaxud incəsənət dünyasında və yaxud hansısa bir sosial gathering yerlərində fərqli bir aura, fərqli bir persona göstərə bilərsən. Məsələn, Beyoncé had Sasha Fierce, Nicki Minaj had Roman Zolanski, Lady Gaga had Joe Calderone və məsələn Tate McKay has Tatiana, etc. You know. Və mən düşünürəm ki, hamımız belə olmalıyıq. Hamımız özümüzdən, götümüzdən nəsə yaratmalıyıq. Bəli. Nəysə, qıy vurdum. İndi ciddi temalar. Yəni həyatdan bir çox şey baş verir ki, insanlar özünə qapalana bilir və yaxud özünə deyir ki, self şey eləyəcəm də, yəni mən inkişaf edəcəyəm. İdmana gedir, nə bilim, dil öyrənməyə başlayır və yaxud. Mənim də həyatımda eləməli olduğum çoxlu şeylər var idi və aktiv deyildim. I've never been active before anyway. Amma yenə də aktiv deyildim də, yəni. Ona görə mən də qaldım, yəni dedim ki, sorry də mən özümü ikonik hiss eləməsəm, mən bu podcastləri işini eləməyəcəyəm. Deməli, jurnaling eləməyə başladım. Main qəhrəman olduğum üçün yazmağa başladım. Uşaqlar sizə qıylar, qızlar, gəlinlər, deydəmlər və 2-3 dənə, bəlkə var ya bir dənə orada kişi varsa, o kişiyə buradan səslənirəm ki, sizə journaling məsləhət görürəm. Yazı yazmağınızı məsləhət görürəm. Pinterest'te journaling prompts yazsanız çıxır orada suallar. O sualları yazırsınız və o suallara cavab verirsiniz. Və bacardığınız qədər çox yazmağa və filtrsiz yazmağa başlayırsınız. Ki istədiyiniz o içinizdəki o içinizdəki locked olmuş şeyləri unlock eləmək üçün. By the way, bunu deyəndə bir şey yazmışdı. Uşaqlıq həyatım. 100 lifetime dəyişmişəm. Uşaqlıq həyatımdan başa düşdüyüm bir şey var. Mənim günlüyüm var idi o vaxt. Mamam burunlarını soxmasınlar deyə özümdən əlifba düzəltmişdim. Magical əlifba. O əlifbada yazırdım. Bir dənə vərəqi var idi o. Hər hərfin qabağındakı o şəkil kimi şey, o əlifbanın hərflərindən eləmişdim, kodlaşdırmışdım ki, məndən nədirəm. Yəni uşaq gələcəkdə uşaqlarınız olsa, uşaqlarınıza privacy verin ki, əslində this is creative act. Yəni sizcə bu kreativlik deyildir, nədir? Bir uşağın özündən əlifba yaratması. This is intelligence. IQ səviyyəsi Einstein'i keçib, you know. Einstein whoever. Einstein kimdir? Who the fuck is Einstein anyway? Yəni, who the fuck is Necla anyway? Necla kim ki zaten? Yəni, Leyla with pink coat. Bundan sonra main karakter eləməyə başladım. Özümə bir dənə duxu aldım. Deyəcəklər bunun duxusu yox idi, nəyə kimi? Onu demək elə yox. Yəni, şey duxusu, yəni, necə deyim onun?
Signature-duq o, yəni signature qoxum oldu. Yəni bu qoxunu hiss edənlər Adrian Abdullayevin gəldiyini, Adrian Lorenzo Abdullayev Azizovun gəldiyini biləcəklər. If you say why you didn't change your surnames yet, bitch, I should and I would like to, but I can't. It's unfortunate event that happened to me. Değişə bilmirəm və I am here with these surnames until death. So I don't even want to talk about it. I am so angry and pissed actually. Hər neysə duxu aldım. Sonra çimirəm, məsələn, deyirəm ki, siz necə düşünürəm? Gələcəyi düşünürəm. Gələcəkdə olmaq istədiyim o insanı düşünürəm. Və deyirəm ki, okey, gələcəkdəki olmaq istəyən insan necə davranardı və o insan kimi davranmağa başlayıram. O insan kimi geyməyə başlayıram. O insan kimi danışmağa başlayıram. You know, rebranding it called. Mən də piercinglərimi falan çıxartdım. Artıq stilimi dəyişdirdim. Pinterest board yaratdım. Orada New Era adlı bir board açdım və o boardda başladım xoşuma gələn geyimləri, stilləri falan ora qoymağa və orada inspire olmağa. Just 1 second, I need to get my coffee again. Ay Dios mío. Oh my god. I really enjoy my coffee. Ondan sonra kitab oxumağa başlamışam. Bir dənə kitab oxudum. The Midnight Library. Türk dilində isə Gecə Yarısı Kütüphanəsi. Və bu kitab məni depressiyaya saldı. Bir çox insan, kitabı oxuyan insanlar deyir ki, that book is legendary. That book changed their lives, changed their how they see world. Nəysə, zırt-pırt. Amma I don't think so. Mənim psixologiyamı pozdu, məni depressiyaya saldı. Çünki spoiler verirəm. Çünki bir kitabda yazılıb ki, bu qız deməli həyatından bezir və skelet emojisi deyim sizə. O bildiz neynir, nə bir feilini eləyir və gözlərini bir kitabxanada açır və bu kitabxanada ona deyirlər ki, bir dənə arvad olur. Ona deyir ki, bu kitablar hamısı sənin həyatlarındır. Fərqli həyatlarında hər seçiminin outcome'u olan kitabda, yəni həyatının məsələn, bugün saçını qırxdırdın keçəl, belə bir həyatını davam elədi. Sabah getdin, başın dəydi daşa, saçında, baş yerində çapığın oldu, nə bilim belə oldu. Sabah ki oğurluq elədin, belə bir həyatın oldu. Sən orada seçirsən. Və qız milyon dənə həyatlara girir, çıxır, belə hər şey olur. Gör ki, amma kitabın axırısı xoşuma gəlmədi. Axırı görür ki, deyir ki, I don't like what I see. I'm gonna go back my old life. I wanna live again. Kimsənin əsli adama deyərlər. Gecdəllah, görür kimi milyarder həyatlarım var idi orada. Amcıq oturdu, gəldi təzədən miserable Bedforddakı yağışlı, palçıqlı evində qayıtdı. Yəni choices-da, yəni vizyon. Vizyon deyəndə mən. Yəni oh my god. Yəni mən də bu kitab məni niyə depressiya saldı? Mən düşündüm ki, oh my god, təsəvvür elə bizim hər mənə danq elədi 26 yaşımda, gözlüyüm 5 dəqiqə. Ay. Məni 26 yaşımda danq elədi ki, bizim hər seçimimizin, hər elədiyimiz şeyin outcome'u var. Və bu şeylər bizə bəzən baha başa partlaya bilər, bəzən isə həyatımızı kökündən dəyişə bilər. Və məni depressiya saldı. Çünki düşündüm ki, bəlkə mən düz eləmirəm, sənə bu qədər bağlanıram. Mən düşündüm ki, bəlkə mən nəysə səhv eləyirəm, bəlkə mən başqa cür nəysə eləsəm, başqa cür həyatım olar, başqa cür. Yəni bu məni biraz spiral eləməyə başladı, anxiety keçirtməyə başladım ki, girl, what are you doing here?
Düşünmeye başladım ama oturdum, hayatımı düşündüm ve gördüm ki en yaxşı seçimim indiki hayatımdaki olan seçimdir. Ve yaxşı ki seçmişəm bu hayatı. I am proud of myself. I am so proud. I am beyond proud of myself. I'm a survivor. I'm a fighter. I'm a winner. I was born to win, bitch. I am talented. I am handsome. I am tall. I'm magical. I am intelligent. Yani dünyada güzellik yani. Güzelliği sevgi kazanacak. Who the fuck cares about yani cemaatı. Cemaatı kimde care eləyən? Cemaat who the fuck is there? Who the fuck are they even? Neyse biraz siz Narsissus'un hikayesini bilirsiniz. Bəs bu Narsissus bacımız denizin qırağında özünü görür, özünə aşık olur. Yani you know what I mean. Hə, nə danışırdım mən? Əslində bu kitab mənim biraz psixologiyamı pozdu. Sonra indi də Carl Jung'ın The Symbols and Men and His Symbols adlı kitabını oxuyuram. Bu kitab biraz science-dır, psixologiya falandır. Yuxulardakı simvollar, yuxularda gördüyümüz şeylərin unconscious və conscious və yaxud nə bilim zırtı-bırtı olan şeylərin kodlaşdırılmasıdır da. Məsələn, qapını açırsan, açarı qapıya soxub qapını açırsansa, deməli sən götdən vermək istəyirsən mənasındadır. Yəni düzün deyirəm, kitabda nə yazılmışdı? Yəni belə şeylər var, amma təbii ki sizin də nəzərinizə çatdırım ki, mən bu kitabları ingilis dilində oxuyuram. Bu da o deməkdir ki, mən diplomum var, bahalıyam. Temanı başa düşməyənlər keçmiş bölümlərimə gedib qulaq asa bilərlər. By the way, burada sizə səslənirəm. I am looking for an assistant. Asistant axtarıram. Mənim videolarımın altına biolar düzəldəcək. Instagramdakı Diqayqas səhifəsini manage eləyə biləcək. Qarşılığında nə offer eləyirəm? I don't offer anything, honey. Mənimlə işləmək özü belə bir qürurdur və əyləncəlidir. Pul verməyə ehtiyac yoxdur. Yəni, it's a voluntary job. Yani ama LinkedIn'de Adrian Hanım'ın asistanı olarak koysanız Vogue jurnalında size yer verecekler. Asistan olacaksınız. Devil Wears Prada'nın 3. sezonunda 3. kinosunda çəkiləcəksiniz. Ay, mən sizə deyirəm. Gözün kofumu bir dənə qutarım da. Ay Dios mio. Bu belə. Və mən sizə deyim ki, insan gəl özündən qabaq RuPaul's Drag Race'də belə bir şey var. Deyir ki, if you don't love yourself, who the hell you can love somebody else? Yəni sən özünü sevməsən, başqasını necə sevə bilərsən? Birincisi bu temanı tuta bilmirdim. Deyir ki, bu gec Allahdır. Bu nə cümlədir canım mənim? Və yaxud deyirlər ki, sən özünü sevməlisən ki, başqasını sevgisinə qəbul edə biləsən və yaxud yəni ümumiyyətlə özünü daha çox sevməlisən, başqası sevgi gözləməkdən çox özünü sevməlisən. Mən bu temanı başa düşmürdüm. Deyirdim ki, necə yəni də? Yəni mən sevgi istəyirəm. Mənim özümə verdiyim sevgi mənə yetmir. Mən daha çox sevgi istəyirəm. Mən məşhur olmaq istəyirəm. Hamı məni sevsin, hamı mənə pul versin, hamı mənə aşiq olsun. Mənim stalkerlərim olsun, hamı məni sevsin, hamı mənə aşiq olsun, hamı mənim üçün ağlasın, hamı mənim üçün obsessed olsun. Belə ataklar keçirdirdim. Sonra dedim ki, canım, Adrian, look at you. Güzgünün qarşısına keçdim. Dedim, gözəlliyimə bax. Sən yaşayan əfsanəsən. Başladım özümə ikonikcəsinə xala şeyləri verməyə, sevgi sözləri deməyə. Sən bir əfsanəsən. Sən nur içindəsən. Nur içində yatmamısan hələ ki, amma nur içindəsən. Sən gözəl göyçək oğlansan. İgid canlı, kebab qanlı, dındığım dadlı. Ay, podcast'ın qamandı gərək deyərdim ki, yadımdan çıxdı ki, bunu naşıqla qulaq asılın bu podcastlərimə. Çünki mən insan biyabır eləyən olaraq dostlarım ətrafında bir şan şöhrətim var. Yəni
WhatsApp səslərim, Instagram səslərim, mesajlarım, heç nəyim. Society içində, public places'də açılmır yəni. Nə aşkına açılır. Neyse, özümə sevgi verməyə başladım. Skincare eləməyə başladım. Belə idmanaca da getməyə başladım bu neçə aylar ərzində. Gördüm ki, okay, I love myself. Artla məşğul olmağa başladım, sənətlə məşğul olmağa başladım, sərgilərim oldu. Bir çox şeyə nail oldum. Çünki mən ikonam, yəni mən istədiyim hər şey mənimdir onsuz. Çünki universe is always works out for me. And I am blessed. I'm creative. I'm gifted from the universe, you know. I am an artist. I'm a legend. I'm gonna mark and I'm gonna leave these marks in the world, in the art world. And when I'm gone, all of the art world and fashion world and the environment and entertainment world and every sector of the entertainment will talk about me and say, he was a legend, he was a master, he was a magician. But they didn't know that I will reincarnate to the new body, to the new, young, powerful, even better body and soul. I will come back, and I will come back, and I will eat soul of you. Ay, gramatikam öldü. İspanca sözler İspanca çıkır diye beynim error verdi. I'm gonna come and eat all of your souls. Ve ikonik olacaq. Neyse. Biraz belə şey oldu, manyaklaşdım. Çünki mən bir okkultist, magician, bir cadugar qadın. Cadugar deyəndən sonra mazgimi xahiş edirəm Instagramda xüsusilə yazıb deməyin ki, Adrian, sevgili geri gətirmək cadusu bilirsən, ya sevgili eləmək cadusu bilirsən, ya sevgiləri ayırmaq cadusu bilirsən, ya mənə mesaj yazsın cadusu bilirsən. Girl, no. Və indi bunu bilmirəm, keçmiş podkastlarımda demişəm ya, yox. İndi bunu 2x-ə keçirəm sürəti səsimin danışıram. Bilmirəm demişəm ya, yox. Amma sizə bir şey deyim də. İnsan, elə bu da mən baş qəhrəmanam bölümünə yaxşı ki, sala bilərəm. İnsan özünü sevməlidir ki, başqası dındıq mırıq tırıq oğlanların götə düşməsin canım. Qızların, oğlanların və deydemlərin və alienlərin. I don't care about that. Çünki sən sevgi casus edərək onu özünə bağlaya bilərsən canım. Okay, that's fine or that's possible, but it's not gonna work. Çünki o səni sevmir. O sənin destinində, o sənin alın yazında yoxdur. Sən özü sevməz. Sən ona cavab edərək, onu özünə bağlayaraq, sən toksik bir şey edirsən və özünə pislik edirsən. Çünki sən blessed olsaydın, özünü sevsəydin, sən deyərdin ki, canım, bu kimdir ki, mən buna görə enerji sərf eləyim, cadu eləyim. Mən olsa o qədər magnetik gözəllik ilahəsiyəm ki, everybody gonna obsess with me, and if he don't, and if he doesn't, it's his loss, not mine. Yəni, this is glamour magic, by the way. Yəni, özünü sev. Sən özünü sevsən, olsa cəmaat sənə aşıq olacaq. Çünki sən özünü sevsən, magnetik enerji yayacaqsan. Başa düşdün? Yəni, sən elə bir enerji yayacaqsan ki, yəni, mən I am okay in my skin. You know, I can do whatever fuck I want. I know I am handsome. I know I am beautiful. I know I am pretty. And you have to worship me. And you have to know how to treat me well. It's your duty as a partner if you want to be a partner of mine. Belə eləyir, belə özünüzü aparın, Dıydıq, cəmaatın götünə düşməyin. Cadu nədir? Ay, nə oldu? Qonşu sikildi deyəsən, yuxarıda düşdü. Nə oldu? Elə bir şey eləməz ki, canım. Qonşularımız belə... Bu nədir? Ha, evdən gəlir səs. Ha, tualetdən gəlirmiş. Qorxdum, cadu dedim. Şey, nə deyirdim?
Ha, özünüzü qıylayın, cadunu eləyərlər adamın götünə ağac soxmaq üçün canım. Sevgili gətirməyə cadu eləyirlər. Bir özünüzə gəlin, gedin bir BBL eləyin, döşünüzü götünüzü şişirin. Deyim ki, hə də indi gözəllik ilahəsi. O caduya verənə puluna kimi oravızı buravızı şişirdin. Deyim ki, hə. Bu xanımdır, bu canımdır, bu qadındır. Hə, belə yəni. Deyə bilərsiniz ki, sənə var ki, sən ikoniksən də onsuz. Deyim ki, canım, mən bilirəm, mən ikonikəm. I've been feeling bad about my body, about myself, about my appearance. Amma illər keçdi, mən özümü sevməyi öyrəndim və özümü sevməyi və özümü qəbul etməyi və özümü embrace etməyi öyrəndən sonra mən anladım ki, this is my world and you all living in it. You know? Çünki mən həyatımın baş qəhrəmanıyam. Bu dəqiqə Adrianın həyatı, bu dəqiqə Adrian podcast eləyir. Çünki həyatının bu Adrian adlı serialın senarisinin bu var bu saniyədə, bu saatda, bu bölümdə. Sabah Adrian gedəcək dostları ilə muzeyə. O da o birisi bölümün mövzusu. Birisi gün Adrian ev günü olacaq. Adrian gedəcək, dostları ilə görüşəcək və gedəcək, paltar alacaq, shopping edəcək, Halloween partiyə gedəcək. Nə bilim, 1000 dənə şey ola bilər. Adrian gedəcək, boşanmaq ərizəsini yazacaq. Adrian gedəcək, evlənmək ərizəsini yazacaq və xoşbəxt olacaq. Why not? Çünki every story ends with the happy endings, at least in Disney. And I have a power to change my reality and my life because I'm a light, I'm a life source. Hayda, özümü sevirəm də. Kaş belə ikinci mən olardım. Ondan sevişərdim. Narcissistic level. Özümü sevirəm. Özümə aşiqəm. Özümə şey oluram. Sulanıram. You know what I mean? Ha, sizə bir şey deyəcəyəm. Mənim bu podkastlərimi ikonik dostlarınıza atın. Bu podcast Instagram Diqqətdə cəmaata atın. Followlar gəlsin. Əgər followlar gəlsə, mən görsəm ki, mən bu podkastlərdən qəşəng belə, necə deyim, etkiləşim, türklər demiş, alıram. Mən daha çox podkast ataram. 2-3 dənə adam like eləyir. Adamın kayfı ölür canım. You know, mən bir də gördünüz belə collaborationlar elədim. Mükreminlə zaten collaborationlar elədim. You never know. Please, yəni support your local petuq. You don't do this anymore. Neysə, öpürəm sizin hamınızı. Amma dındığınızı öpmürəm. Çünki mən geyəm canım. Öpürəm, qıyla qalın. Podcastlərimi dinləyin, like eləyin, comment yazın. Subscribe eləyin. Subscription eləyin. Sonra da paylaşın. Və qıyla qalın, diqqətli olun. Çalışın, hər zaman baş qəhrəman olun. İkinci şəxs olmayın. Çünki bu həyat sizindir və siz ipləri əldə saxlamalısınız. Öpürəm. Bye bye bitches.